Kəlbəzərə iki həmkarımızın miniyə düşərək həlak olmasından 5 gün sonra getdik. Bu fəcizəvi hadisədən sonra Kəlbəcərə səfər edən ilk çəkiliş qrupunun üzvü olmaq o qədər də asan değildi. Çünki iki həmkarımız eləcə də Kəlbəcərin Susuzluq kənd icra nümayəndəsinin müavini yenicə şəhid olmuşdu və onların dəfnindən bir neçə gün sonra Kəlbəcərə getmək həm də bir məsuliyyətdir. Düşmənin məqsədi mütamədi təxribat və diversiya aktları ilə Azərbaycanlılarda xof yaratmaq, insanları işğaldan azad olunmuş ərazilərə səfərlərdən çəkindirməkdir. Bu baxımdan bizim səfərimiz həm də Erməni diversiyalarına bir cavab idi. Ermənistan kapitulyasiyadan sonra Azərbaycandan 10 gündə artıq vaxt istiyərək Kəlbəcəri 10 gün gec boşaltmışdı və bu müddət ərzində erməni hərbiçiləri Kəlbəcərdə minalar yerləşdiriblər və bu minalardan biri də iki həmkarımızın və eləcə də ərazi İzra nümayəndəsinin məvininin şəhid olması və 4 nəfərin xəsarət alması ilə nəticələnmişdir. Ermənistanın məqsədi Azərbaycanlıları qorxutmaq, Kəlbəcərə səfərdən çəkindirməkdir, amma bizim e, bura səfər eləməyimiz də həm də o deməkdir ki, biz qorxmuruq, biz Kəlbəcər Azərbaycandır və biz hər zaman bura gələcəyik, gedəcəyik və Ermənistanın təxribatları heç vaxt bizi qorxutmayacaq. Kəlbəcərə gələndə ilk rastlaşdığımız rayonun girişində qurulmuş post, orada xidmət edən polis əməkdaşları və hərbiçilər oldu. Onlar təhlükəsizlik məqsədi ilə rayona gəlib-gedən avtomobilləri, onların sərnişinlərini və yükləri yoxlayırlar. Yoxlama operativ aparılır və avtomobillər sərnişinlərləng gedilir. Bir neçə dəqiqəlik yoxlamadan sonra rayona giririk. Ermənistanın kapitulyasiyasından 15 gün sonra, Noyabrın 25-də ölkənin ərazisinə görə ən böyük və ən yüksək dağ rayonu olan Kəlbəcər Azərbaycana təhvil verildi. Amma bu sadəcə bir rayon Azərbaycana könüllü təhfil verilməsi değildi. Ermənlilər 27 il işğal altında saxladıkları rayonu tərk edərkən hər yeri yandırmış, dağıtmışdılar. Onların basırdıqları minalar hələ də vətəndaşlarımızın həyatlarının itilməsinə səbəb olur. Bu baxımdan Noyabrın sonlarında Kəlbəzərə kösən və Köşkünlükdən qurtaran rayon polis şöbəsinin onun əməkdaşlarının üzərində böyük məsuliyyət var. Əksəriyyəti heç vaxt Kəlbəcərləri görməyən, 25-30 yaşlı gənclərdən ibarət olan polis şöbəsinin şəxsi heyəti təhlükəsizliyin, asayişin təmin edilməsi üçün gecə-gündüz çalışır. Onların missiyası həm özlərinin, həm də bizim həyatımızı qorumaqdır. Diversiyalara, təxribatlara baxmayaraq Kəlbəcər işğaldan əvvəlki günlərinə sürətlə qayıdır. Artıq yeni yolun çəkilişi aparılır, elektrik xətləri yenilənir. Arıcılar və qoyunçuluq təsərrüfatları Kəlbəcər yaylaqlarını canlandırmağa, oralara köç etməyə başlayır bular. Kälbəzər bizi qarla yola saldı. Ömər Aşırımına iyunda yağan qar bizi təəccübləndirsə də, bu təbiət hadisəsi Kälbəzərləri heç təəccübləndirmədi. Çünki onlar buraları tərk edənə 1993-cü ilədək belə hallarla tez-tez rastlaşıblar. İndi Kälbəzər bizimdir. Gözəl təbiəti, sürprizli iqlimi ilə